Salam. Bu videoda yaş məsələlərinə aid bir neçə məsələnin izahını verəcəm. Deyir ki, birinci məsələyə baxaq. Bir atanın yaşı bir-birindən 3 yaş kiçik olan üç övladının yaşları cəminə bərabərdir. Hal-hazırda atanın 54 yaşı olduğuna görə ən böyük övladı dünyaya gəldikdə atanın neçə yaşı vardı soruşulur. Baxın, burada deyir ki, Atanın yaşı bir-birindən 3 yaş kiçik olan 3 övladının yaşları cəmi nə qədərdir? Deməli, övladların yaşları nə qədərdir? Birinci övladı x götürsək, ikinci övlad axı bir-birindən 3 yaş kiçikdir. İkinci övlad olur x - 3 üç yaş. Üçüncü övlad isə ikinci övladdan da 3 yaş kiçik olduğuna görə, ikinci övladın yaşından da 3 yaş çıxaraq üçüncü övladın yaşını alırıq. Atanın yaşı isə bu övladların yaşları cəminə bərabərdir. Deməli onda atanın yaşı x birinci övladın yaşı + ikinci övladın yaşı + üçüncü övladın yaşına bərabər olacaq. Və atanın hal-hazırda 54 yaş olduğuna görə atanın yaşını 54-ə bərabər eləyirik. Buradan x-ları toplayırıq. 3x sonra Bu rəqəmləri də toplayırıq. Mənfi -3 çıxılsın -3 çıxılsın -3 eləyir -9 = 54-ə. Buradakı 3x = 54-ün üstə 9 63. x də bərabərdir 63-ü 3-ə böləndə 21 alır. Bu aldığımız 21 x-ın qiymətidir. x-i biz nə götürmüşük? Birinci övladın yaşını. Birinci övladın yaşı deməli 21 imiş. Və ən böyük övlad da birinci övladdır. Çünki digərləri ondan 3 yaş, 3 yaş kiçikdir. Və deyir, ən böyük övlad dünyaya gəldikdə atanın neçə yaşı vardır? Yəni ən böyük övladın 21 yaşı olduğuna görə 21 il əvvəl atanın neçə yaşı olduğu soruşulur. Və atanın hal-hazırda 54 yaş olduğuna görə 54-dən 21 çıxırıq və alırıq ki, deməli 21 il əvvəl atanın 33 yaşı var imiş. Sonra cavab 33 yaş. Keçək ikinci məsələyə baxaq. Deyir Atanın yaşı iki övladının yaşları cəmindən 33 yaş böyükdür. 3 il sonra atanın yaşı övladlarının yaşları cəmindən 2 dəfə çox olduğunu bilərək atanın indiki yaşını tapın soruşulur. Baxın, iki övladın e, atanın yaşı iki övladın yaşları cəmindən 33 yaş böyükdür. Əgər övladların birinin yaşını x, digərinin yaşını y götürsək, O zaman atanın yaşı x + y + 33 olacaq. Sonra 3 il sonra atanın yaşı deyir övladların yaşlarının cəmindən 2 dəfə çox olur. 3 il sonra, yəni 3 il keçəndə övladların da yaşı 3 yaş, 3 yaş artır. Atanın da yaşı 3 yaş artır. Baxın, 3 il sonra birinci övladın yaşı əvvəl x isə, 3 il sonra x + 3 olur. İkinci oğlanın yaşı əvvəl y idisə, 3 il sonra y+3 olacaqdır. Və atanın yaşı əvvəl x+y+33-dürsə, 3 il sonra x+y+36 olacaq. Burda isə şərtdə deyir ki, 3 il sonra atanın yaşı övladların yaşlarının cəmindən 2 dəfə çoxdur. Övladların yaşı ilə atanın yaşını tapsaq, alarıq ki, övladların yaşları cəmi k iki misli 2-yə vurulması və bu ifadəni bu ifadəyə bərabərdir. Yəni bunları bərabərləşdirib buradan x + y-nin qiymətini tapırıq. Bərabərləşdirdik. x + y-nin qiymətini tapdıq ki 24-dür. Və atanın indiki yaşını soruşur. Atanın indiki yaşı bu idi x üstə y-nin də qiymətini bilirik ki, 24 tapdıq. 24-ün üstədə 33 gəlirik. Alırıq ki, atanın indiki yaşı 57 yaşı var. Keçək digər məsələyə baxaq. Deyir, ananın 33 yaşı olanda qızının 3 yaşı var idi. Neçə ildən sonra ananın yaşı qızının yaşının 4 mislinə bərabər olar? Baxın, ananın 33 yaşı, qızın isə 3 yaşı var. Deyim neçə ildən sonra? Neçə il olduğunu bilmirik deyə x götürürük. Və x ildən sonra qızın da yaşı x-də e, x qədər artacaq, ananın da yaşı x qədər artacaq. Qızın yaşı 3 idisə, x ildən sonra 3 + x olacaq. Ananın isə 33 yaşı var idi. X ildən sonra 33 + x olacaq. Və burada Ana anın yaşı qızının yaşının 4 mislinə bərabər olar deyir. Ona görə də ananın yaşını bərabər eləyirik qızın yaşının 4 mislinə. Və bu tənliyi hesablayırıq. Mörtəzəni açırıq, buradan x-in qiymətini tapırıq ki 7. Deməli 7 ildən sonra ananın yaşı qızının yaşının 4 mislinə bərabər olar. Çox başqa bir məsələyə baxaq. 4-cü məsələdə deyir ki, ailədə uşaqların yaşları m ilə n. Ata və ananın yaşları isə uyğun olaraq mn və nm ədədləridir. Atanın yaşı ananın yaşından uşaqların yaşları cəmi qədər böyük olduğuna görə atanın yaşı neçədir soruşulur. Deməli, uşaqların yaşı, baxın, birinci uşağa m götürək, ikinci uşaq olacaq n. Atanın yaşı MN verib, ananın yaşını NN verib. Və deyir ki, atanın yaşı ananın yaşından, baxın, atanın yaşı MN olduğuna görə, atanın yaşı bərabərdir ananın yaşından övladların yaşı qədər böyükdür. Ona görə də atanın yaşını bərabər eləyirik, ananın yaşı üstə gəl iki övladın yaşları cəmi. Buradan MN hər hansı bir ədəd olduğuna görə n təklik m onluqdur. Ona görə bu ədədi 10m + n şəklində yaza bilərik. Bərabər edirik. n m-i də həmçinin m təklik n onluqdur və ona görə 10n + m şəklində yazırıq. O da + m + n. Buradan bərabərlikdən bu tərəfdə olan rəqəmləri işarələrini dəyişərək bərabərlikdən digər tərəfə keçiririk və ixtisarlarımızı aparacağıq iqtisarlara apardıqdan sonra burada baxın n-lər ixtisar gedir. n-lər gedir ixtisar. Sonra 10m-dən m-i çıxırıq və 10m-dən m-i çıxırıq 9m, ondan da m-i çıxırıq 8-ə. çıxılsın 10n = 0-a. 10n = 8m ifadəsini alırıq. Burada bunlar yaşlar olduğuna görə biz m və n-ə natural ədədlər, natural ə, qiymətlər qoya bilərik. Ona görə də fikirləşərək ki, hansı ədədləri qoysaq, qiymətləni yəni n və n natural ədədlər olar. Əgər 4 versək 10n 40-a bərabər olur. O zaman M-in də qiyməti deməli 5-dir ki, 5i də 8ə vuranda 40-a bərabər olur. Yəni bundan başqa istənilən bir ədədi qoysaz, məsələn M-ə 6 versəsaz, 8 x 6 = 48. O zaman biz N-ə natural qiymət verə bilməyəcəyik. Yəni heç bir ədədi ona heç bir natural ədədi ona vuranda 48 eləmir. Ona görə də burada elə ədədlər tapmalıyıq ki, hər ikisi natural ədəd olsun və N-in qiymətini 4, M-in qiymətini 5 tapdığımızımıza görə, atanın da yaşı MN olduğuna görə, tapırıq ki, atanın 54 yaşı var imiş. Keçək digər məsələyə. Deyər, atanın 44 yaşı olanda oğlunun 12 yaşı var idi. Neçə ildən sonra atanın yaşı oğlunun yaşının 3 mislinə bərabər olar? Deməli, atanın 44 yaşı olanda oğlunun 12 yaşı var. Bunları qeyd elədik. Neçə ildən sonra, yenə neçə ili bilmirik. Ona görə bu neçəli x götürürük. Və x ildən sonra həm atanın, həm oğlunun yaşı x qədər artar. Atanın yaşı olur 44 + x, oğlunun yaşı olur 12 + x-a. Və atanın yaşı, yəni x ildən sonra oğlunun yaşının 3 mislinə bərabərdir. Ona görə də atanın yaşı bərabərdir oğlunun yaşının 3 mislinə bərabərliyi və bu tənliyi həll edirik. Bu tənliyi həll elicə e, x-ı 4 tapırıq. Deməli, 4 il sonra atanın yaşı oğlunun yaşının 3 mislinə bərabər olar. Cavab 4 il olur. Sonra, ikinci məsələlərə baxaq. Deyir ki, babanın yaşı nəvələrin yaşları cəminin 5 mislinə bərabərdir. Birinci nəvənin yaşı babanın yaşından 10 dəfə az. İkinci nəvənin yaşı babanın yaşından 14 dəfə az. Üçüncü nəvənin yaşı ikinci nəvədən 3 e, yaş azdır. Babanın neçə yaşı var? soruşulur. Baxın, 3 dənə nəvə var. Qeyd edirik. 1-ci nəvə, 2-ci nəvə və 3-cü nəvə. Babanın yaşını x götürək. Babanın yaşını x götürsək, deyir ki, e, Deməli, birinci nəvənin yaşı babanın yaşından 10 dəfə azdır. Deməli, birinci nəvənin yaşı babanın yaşı x olduğuna görə x-dan 10 dəfə az, x/10 olacaqdır. 2-ci nəvənin yaşı babanın yaşından 14 dəfə az. Deməli, onda 2-ci nəvənin də yaşı babanın yaşından x-dan 14 dəfə az, yəni x/14 olacaqdır. 3-cü nəvənin yaşı 2-ci nəvədən 3 yaş azdır. 3-cü nəvənin yaşı 2-ci nəvədən, 2-ci nəvənin neçə yaşı var? x/14. x/14-dən 3 yaş azdır. Yəni x/14 - 3. Bu da olur 3-cü nəvənin yaşı. Və məsələn, əvvəlində də bizə deyilir ki, babanın yaşı nəvələrinin yaşları cəminin 5 mislinə bərabərdir. Deməli onda biz x-i bərabər eləyirik nəvələrin yaşlarının cəminin 5 mislinə və bu tənliyi həll edirik. Ortak məxrəcə gətiririk bu üç kəsri və e, ortaq mənzəyə gətirdikdən sonra e, mötərzəni açırıq və bu tənlikdən x-ın qiymətini tapırıq. Tapırıq ki, x-ın qiyməti 70 imiş. Biz x-ı da babanın yaşı götürdüyümüzə görə bizdən də elə onu soruşur ki, babanın neçə yaşı var. Deməli elə tapdığımız cavab babanın yaşı olur. Deməli babanın 70 yaşı var. Keçəy digər məsələmizə. Deyil, atanın yaşı iki övladının yaşları cəmindən 40 yaş böyükdür. 5 il sonra atanın yaşı övladların yaşları cəmindən 2 dəfə çox olduğunu bilərək atanın indiki yaşını tapın deyilir. Deməli, 2 nəv övladı var. Birinci uşaq və ikinci uşaq. Uşaqların yaşlarını bilmirik və birini x1, birini y götürürük. Dil atanın yaşı 2 övladın yaşları cəmindən 40 yaş böyükdür. Deməli onda atanın yaşı 2 övladın yaşları cəmindən x+y+40 olar. 5 il sonra atanın yaşı övladların yaşları cəmindən 2 dəfə çoxdur. 5 il keçəndə həm uşaqların, həm də atanın yaşı 5 5 ilədək artırda Yəni üstəgəl 5 olur. Deməli, birinci uşağın yaşı x idi əvvəl. 5 il sonra x + 5 oldu. İkinci uşağın yaşı y idi. 5 il sonra y + 5 oldu. Üçüncü ə, atanın yaşı x + y + 40 idi. 5 il sonra x + y + 40 + 5, yəni 45 oldu. Və indi ə, burada deyilir ki, 5 il sonra atanın yaşı və övladların yaşları cəmindən 2 dəfə çox. Yəni Burdakı övladların yaşları cəmindən 2 dəfə çox. Atanın yaşını həm də yaza bilərik ki, x + 5 + y + 5-dən 2 dəfə çox. Və bu iki ifadəni bir-birinə bərabərləşdirib, çünki bərabərdir. Hər ikisi 5 ildən sonra babanın yaşıdır. Və bu iki ifadəni bir-birinə bərabərləşdirib, burdan alırıq ki, x + y = 25. -ən. Atanın indiki yaşını soruşur. Atanın indiki yaşı hansıdır bu? Atanın indiki yaşı x + y = 40-dır. Və x + y-nin qiymətini 25 tapdıq. Ona görə də yerinə qoyuruq və 25 + 40 alırıq. O da bərabərdir 65-ə. Deməli, atanın indiki yaşı 65-ə bərabərdir. Bu videomuz da bu qədər. Sağ olun.